Bunu böyle çıkartma sanırım, o da boğulacağım. Haa. Küçük tas gelmişti. Ama sen erkekti dişin o. Zaradı bu da. Erkekti. Erkek. Kimdi ustam hanım? Ha A bak işte buna nefes verin. Nefes verin, nefes. Kalksın. Yok, yok, yok. Yok, yok, yok. Özü ayıldı. Kurul onu. Maşallah, maşallah. Maşallah. uzun küçüktür ha. Taş gadır da küçük. Ha, ona görə yanılır yanmaq lazımdır. Küçük təskərdir, bu da gücənidir, küçücə çatmır. Yox, oğlumuz oldu baxası. Yes. Dona bəlkə olsun, maşallah olsun. Saç saçın mənim belə masaj. Hə. İtin qan qan deyə onda. Hə, düzdəndir qan deyəndən. Bir də belə ağzını tutun. Çək. Çəkəcə yola gəl. Görürsən, görürsən gözdə, kök boylu. Alpa poptonun bütün heyvan həvəskarlarını salamlayıram. Yeni günlə, yeni video ilə qarşınızda. Bir gözəl dişlərimizdən, qanqlı dişlərimizdən biri. Doğru, maşallah. Bu je necədir? Bir bif. Bir erkək.

Bu içək təzə doğulub. Bun ancaq qullamağa çatdı amma özünüz bir dənə qul, dəsmalla quluya, quluya belə masaj elin, qan dövranını gücləndirsin. Bun burada qan var. O nədir? O qancalı ailədir. Hə? hə, hə qan dövranı hə, ilə. Qorxulu bir şeydir? Yoxu yox. O məsəl bayaq görəndə ona hava verdim, susunu nəfəs verdim. O verməsəydi heyvan bunu sulu olur, nəfəs alamazdı ölürdü. Allah razı da 6 balamız var. Dördü ökə, 2, 2. dişi. Dırnaqlar bərk olsun. Bir də maşallah deməyin, yaddan çıxartmayın. Üçüncü insanda istə, istəməz göz olur. Mənim öz özümdə də təhşək göz var. Hansı ki heyvanın meylini salıram. Hansı ki heyvanın xoşluğu o heyvan ya öləsidir, ya başına bir şey gələsidir. Ürk gözüm də var. Ha, ona görə maşallah, maşallah. Hələ işimizin belə baxın bir 2 dənə 2 dənə bala var. Hələ 2 dənə balası olacaq. İnşallah bu işimiz fərmam nəvəsi bəyənlidir, ataları. Amma su gəldik. Bası alta salamaz. Bas. 6 alta sal. Boğar. Doğum qutana qədər heyvan yanında olmaq lazımdır. Bir də görüs başı qarışıq bu balalara, heyvanda sancı olur. Burada doğulduğu baladan çıxır, o da pərdənin içində qalır, boğulur. Tez pərdəsin içini qoyun qabağına heyvan doğduğuna köməkləyin ki, rahatlıq olsun. Çünki az bir şey deyil gör. Neçinlə balıya bax üst q dişimizin 2-ci qalını da. Bu arada videonu bəyənməy, like eləməy, abunə olmağı unutmayın. Həç çəksə. Buna bax, Kap, qala, həcə, bax, qapqala dişidir bu bal. Hər qulaq al bax. Elementiymiş bir 2 dənə şey, var. Bunca da toğazıq. Qornuşda. Kişi var, 2 dənə balı var. Hal-hazırda 8 baladı. Sallı... Yoxsa? Yox, 200... 6 baladı. 6 baladı ha? 6 baladı. Deməli 2-8 olan, 2 tişi, 2 tişi, 4 dəcək baladı. Ballar maşallah sağlamdır. Amus bunlardan ola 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 e, satış olacaq. Yəqin ki. Ha, olacaq, olacaq. Eee 5 gün nə kimi öncədən bizdə satışdı. Vivon əzəb onun behləni. Ondan sonra bu seçilmə vaxtı gələndə qarıq balan seçilir. İt qupağı var, amma istəqit dişi behləni. Amma it in doğum vaxtı yemək, su nə vermək lazımdır? Doğum vaxtı o su halhazırda doğulub balanın pərdələrini yeyir, dişə şey yemə doğulur. Qatan su. Bu doğum qutalığından sonra qatıq bir qaşıqdan əsə qarışdım keçirin fasilə olsun. Oğul miseti üçün 2 dənə də yumurta. Bir də e, südü yaxşı olsun deyə çalışın süd yemək üçün də doğulandan sonra plus e, doğulandan qabaqda heyvanın doğmağını bir ay qalmış gündəlik hər gün gəzməsin ki, doğul, doğumu keçilsin, doğuldu çətirin çəkməsin. Südün artması üçün aplak dərmanığa, doğuş toxumu, bakit vermə, gündə bir dəfə. İndi başqa bilmədiyiniz nə varsa, yorğun qismində yazasınız. Bildiyinizi sizlə bölüşün. Bu, bu, bu. Bu. O başdakı kiçik əzmanız biləyin altında çıxar onu. süqale. Su yəni sulu olub, doğulandan sonra altının 100% dəyişinməsi nə olmazsa, i̇şte doğulmayan bu qaydada. Bu qayda çimərlə bağlı olsun, küçülə düşməsin, anadın uzaqlaşması. Şəyin adından çıxan nə sağolsa sizlə bölüşməyə. No isminə yazasınız. E, Suallarınızı cavablandı. Hə, heç. Hə, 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 hə. Çox su kalatı çıldı anan qanında qara qocul onsu bunda bu ana 8 balaydıla demək olar. 6sı qara yox. 5i qara idi, 3ü belənsin açıq rəngli idi. erkəyin qanında elədi. qaranlıq çox anında olacağı. balalar ikizdir. içində azma rəngli ağlımdan olacaq. kanqallar doğanda bu vaxt çox su rəngli olacaq. o qəşəng rəngləri var. bu rəngin Bəyinə mənasız var, nə bilirəm. Bəyinə mənasız zül, heç bir şey. Əsas ki, tip xarakterdir. Mənçi pulsuz zəq quqlığı, gəlsən koftalısan. Nəfər də bizdə sağdır, söhbət də seçirsən. Bu videonu da belə sonlandırıq. Dəstəkləməyinizi, mənə lav, like, kanala abunə olun. İnşallah gələndə videolarda görsəniz.